Belə yaşamaqdansa şəhid olmaq bundan bizim üçün böyük şərəfdir. Torpaq üzərində, vətənim üzərində, Azərbaycan üçün belə haqsızlıqdan yaşamaqdansa şəhid olmaq bundan gözəl böyük şərəfdir. Məcburi köçkün həyatı yaşayan Vüsal Başqa bir Zeynalov ailəsi ilə birlikdə qapıda Tərtər qalır, çox rayonunda bu kiçik, sağlamlıq uçuq uşaq sökük olmadı, daxmada məskunlaşıb. O ümumiyyətlə deyir ki, anamın Tərtər rayonu xidmətləri Şıxarq qeyd aparılmasına qəsəbəsində ölkə başçısının ailəm üçün sərəncamı ilə məcburi ümumiyyətlə köçkünlər yerli üçün olan mənzillər qalanlıqda tikilib. qalır. Bütün qonşularının Qonşuların orada gündüz evlə həyatı təmin başlaması edilməsinə mümkün değil. baxmayaraq, Vüsal Evlatları Zeynalovun evlatlarının ailəsi evlatları bugünə kimi burada mənzillə təmin olunmayıb. Qaçqın ve 18 məcburi yaşında köçkünlərin analarımız işləri üzrə Dövlət baxımsız Komitəsinin sədri görünən Rövşən Rızayevə vəziyyətdə bir müraciət çocuk etməsinə biz baxmayaraq, evlə vəziyyətimizi təmin olunmayan xahiş Vüsal edirəm. Zeynalovun iddiasına Prezidentimizin görə Tərtər vəziyyətini rayon müzakirə İcra etməsini Hakimiyyətinin başçısı Müstəqim Məmmədov, müavini İnanıram ki, Abbas Cavadov cənab və Qaçqın və Prezidentimiz Məcburi bizim bu Köçkünlərin işləri vəziyyətimizi üzrə nəzərə Dövlət alıb, Komitəsinin bir bizə neçə əməkdaşı, köməkləri əlbir olaraq onun edəcəksiniz. anasına Cənab verilməli olan Prezidentimiz evi bu haqda dua mənimsəyirlər. görür. Cənab Prezidentimiz, sizə yanım bunu məlum edirəm ki, mən yaşayıram məcburi köçkünüm. Yaşayıram Tərtər rayonu Mamırlı yol kənarında. 84 yaşlı xəstə anamla birlikdə yaşayıram. Cənab Prezidentimiz, siz 2017-ci ildə Tərtər rayonu Şıxar qəsəbəsində Qaşqının yaşaması üçün gözəl binalar yanı sərəncam vermişdin ki, Tərtər rayonunda Şıxar qəsəbəsində binalar tikilsin. Qaşqının yaxşı yaşaması üçün. Amma ki, onu sizə qeyd edim ki, cənab prezidentimiz, Tərtər rayon icra hakimiyyəti Müstəqim Məmmədov, onun müavini Abbas Cavadov, Tərtər rayonu qaşınqomu Fərhad Nəzərov və Azərbaycan Respublikasının qaçqınlar və məcburi köçürülən işlər üzrə sədri Rövşən Rzayevin ikisi Natiq Hüseynov bu 84 yaşında ananın evini yazıb və onu allatdılar. Mənim 84 yaşında anamın yaşlı olmağından istifadə edərək onun evini götürüb başqa şəxsə verdilər. Bina 6, mənzil 7, 2-ci mərtəbə 2 otaqlı fak mənim anama düşürdü. Zeynolo Maya Fürdün qızı. Onu da sizə qeyd edim ki, cənab prezidentimiz, sizin xəbəriniz yoxdur ki, məcburi köçkünüz harda olur, hansı vəziyyətdə yaşayır. Baxın, görün bu vəziyyətdə məcburi köçkün ana olarmı, bu vəziyyətdə ana yaşayarmı? Dəfələrlə Azərbaycan Respublikasının qaçqınlar və məcburi köçkünlərin işləri üzrə Rövşən Rzayev cənablarına vəziyyətimi bildirmişəm. Hətta gəlib mənim evimi bu şəkilin buradan çəkib aparıblar da, dəfələr yanında olmuşam da, bizi mənə buradan da alladıb, apartırıb, hətta Bakıya Qaşınqom Rövşən Rzayev alladıb, aparıb ora ki, sizə köməkdarlıq eləyəcəyik. Bunlar hamısı əlbir olub, Tərtər rayon icra hakimiyyəti ilə, onun müavini ilə, Qaşınqomu ilə əlbir olub, bu xəstə 84 yaşında ananın evini verməyiblər. Hətta bax, cənab prezidentimiz, baxın, görün vəziyyət nə yerdədir. Bax, mənim çox çıxımda çəkib buradan kəsib, aparıb 150 metr o tərəfdə qoyublar ki, yoxlama gələndə baxsın ki, bunun evinin işığı da yoxdur. Bunu işıq idarəsi də bilir ki, bu çox çıx yerindədir. 2007-ci ildə burada atamı dəfn eləmişəm. Bu gördüyünüz, mənim hətta bu evim 2 dənə idi böhür-böhürə. Evim açdı, burada dağıldı, yandı. Heç bir köməkdarlıq eləmədi. Tərtər rayon icra hakimiyyəti Allahın bir çadırın 50 manatlıq çadır nədir ki, onu da köməkdarlıq eləmədi ki, mən burada alantı quram, yaşayam. Görün nə vəziyyətdə yaşayırıq, cənab prezidentimiz. 84 yaşlı anasını belə nəzərə almayan məmurlardan şikayətçi olan Vüsal Zeynalov bildirir ki, anası ölümcül vəziyyətdədir və yaxın qohumlarının evində məskunlaşıb. Ölkə başçısına müraciət edən şikayətçi məmur öz başnalığına son qoyulması üçün kömək istəyir. Nə vaxtı dəfələrlə Tərtər rayon icra hakimiyyətinin başçısı Müstəqim Məmmədovun yanına getsək də bizi nə layiq cavabla, yəni sözünü deyib bizi deyib ki, edin hara şikayət edirsiniz, edin. Bizim də ümidimiz o yerə çatdı ki, buradan cənab prezidentimiz sizə səslənirik, xahiş edirik. Mənim bu vəziyyətimi nəzərə alıb, 84 yaşında ananın vəziyyətini nəzərə alıb, bizə köməkdarlıq eləyəsiniz və bizə sığınacaq verəsiniz. Baxın, cənab prezidentimiz, bu da bizim evimiz. Külək də aşırdıb bunu pis vəziyyətə qoyub, heç bir məmur bizə köməkdarlıq eləmir. Deyir, gedin əliniz hara qəlbidir, gedin ora şikayət eləyin. Bizə şikayət etməyin. Baxın, cənab prezidentimiz, bax, bu da mənim yaşadığım yer. Anamın burada olmadığı məqsədi odur ki, anam iflis xəstəsidir. Başqa bir qapıda qalır. Çox sağ olsunlar ki,
Onlar da mənim anama köməkdarlıq eləyib, aparıb ev alana kimi müvəqqəti yeznə ocağın qırağında qalıb. Anam ölümcül ayaqdadır. Baxın, cənab prezidentimiz, evin altından su qaynayır. Burada 84 yaşında ana olarmı? Baxın, görün nə vəziyyətdədir. Ev uçur, pis vəziyyətdədir. Xahiş edirəm, cənab prezidentimiz, bizə köməkdarlıq eləyəsiniz. İnanıram ki, cənab prezidentimiz bizim bu vəziyyətimizi nəzərə alıb, bizə köməkdarlıq edəcəksiniz. Cənab prezidentimiz, bu haqsızlığa dözə bilmirik. Belə yaşamaqdansa, şəhid olmaq bundan bizim üçün böyük şərəfdir. Torpaq üzərində, vətənim üzərində, Azərbaycan üçün belə haqsızlıqdan yaşamaqdansa, şəhid olmaq bundan gözəl böyük şərəfdir. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.